15 may Beynəlxalq Ailə Günü münasibətilə bağlı İsmaylıda tədbir keçirilib. Tədbirdə rayonun qocaman nümunəvi ailələrinin nümayəndələri, ziyalılar və digər qonaqlar iştirak edib. Çıxışlarda cəmiyyətin əsasını təşkil edən ailənin əhəmiyyətindən danışılıb. Ailə qurmaq istəyən gənclərə dəyərli tövsiyələr verilib. Qeyd olunub ki, başqa millətlərdən fərqli olaraq Azərbaycanlı ailəsi hər zaman öz daxili strukturu və davamlılığına görə seçilib. Qarşılıqlı sevgi, anlaşma və hörmətə əsaslanan ailələr qırılmaz bağlarla və daha möhkəm dayaqlarla bir-birinə bağlı olub. Tədbir çərçivəsində yeni ailə quran cütlüyün nişan mərasimi və bir ailənin 65 illiyi qeyd olunub. Bayram tədbiri konsert və rəqs proqramı ilə davam edib.